Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycanda koronavirus infeksiyasına 241 yeni yoluxma faktı qeyd alınıb. 647 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 6 nəfərin vəfat etdiyi bildirilib. İndiyədə isə ölkədə ümumilikdə 32684 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 27760 nəfəri müalicə olunaraq sağalıb, 468 nəfəri vəfat edib. Aktiv xəstə sayı isə 4456 nəfərdir. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən imzalanan qərara əsasən 31 avqustda da ölkə ərazisində yerüstü və hava nəqliyyatı yolu ilə giriş-çıxışın dayandırılmasının davam edəcəyi bildirilib. Həmçinin xüsusi təyinatlı, o cümlədən təcili tibbi yardım, qəza bərpa, xilas edici, habelə yük daşıyan avtomobillərin hərəkəti istisna olmaqla, sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu şəhər və rayonlara giriş-çıxış və ölkənin digər şəhər və rayonlarında yerüstü və hava nəqliyyatı ilə sərnişin daşımalarının dayandırılması barədə qərarın da müddəti 31 avqusta dək uzadılıb. Sərtləşdirilmiş xüsusi karantin rejiminin tətbiq olunduğu 13 şəhər və rayonun nəzdindəki ərzaq mağazaları və apteklər istisna olmaqla iri ticarət mərkəzləri və molların fəaliyyətinə qoyulmuş məhdudiyyətlər qüvvədədir. Bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Nəzdindəki ərzaq mağazaları və apteklər istisna olmaqla iri ticarət mərkəzləri və molların fəaliyyəti, ictimai yaşayış obyektlərində müştərilərə yerində xidmətlər, muzey və sərgi zallarının fəaliyyəti, imtahan, müsabiqə, müsahibələr və müxtəlif arayış və sənədlərin verilməsi ilə bağlı vətəndaş müraciətlərinin qəbulu istisna olmaqla, bütün təhsil müəssisələrində tədris və təlim-tərbiyə prosesinin fəaliyyəti, açıq havada idman yarışlarının və oyunlar da daxil olmaqla, bütün kütləvi tədbirlər, o cümlədən mədəni idman tədbirlərinin keçirilməsinin dayandırılması barədə qanun qüvvədə olaraq qalmaqdadır. Türkiyə və Azərbaycan Silahlı Qüvvələri Azərbaycanda ortaq hərbi təlimlər keçir. Belə ki, Türkiyə təlimləri Aralıq dənizinin şərqində də davam etdirəcək. Məlumatda Azərbaycanın Xəzər dənizi donanmasının Türkiyənin Aralıq dənizində hazırlaşdığı təlimlərə qatılacağı bildirilib. Stat. Həmişə Türkiyənin dənizlərdə həyata keçirdiyi təlimlərə dəstək verən Azərbaycan donanması Aralıq dənizində ticarət və enerji təhlükəsizliyinin təmin edilməsində Türk Silahlı Qüvvələri ilə əməkdaşlıq edəcək. İki ölkənin dəniz qüvvələri arasında yekun anlaşmanın əldə olunması üçün həlledici mərhələyə çatdığı öyrənilib. Statın sonu, iki ölkə arasındakı əməkdaşlığa Qazaxıstan və Türkmənistanın da daxil olacağı istisna edilməyib. Genişlənən əməkdaşlıq platformasına Tunis, Liviya, Əlcəzair, Livan, Pakistan, Gürcüstan və Montenegronun da daxil olacağı qeyd olunub. Türkiyə donanması ilə Egey dənizində birgə hərbi təlimlər keçirən İspanyanın da siyahıda olduğu bildirilib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumatda koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Bakı, Cəlilabad, Gəncə, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Göranboy, Göygöl, Siyəzən və Şəkir rayonları ərazisində tətbiq edilmiş, sərtləşdirilmiş xüsusi karantin rejiminin pozulmasına görə 2 avqust 2020-ci il saat 00:00-dan 3 avqust 2020-ci il 00:00-dək olan müddət ərzində nəqliyyat vasitələri ilə hərəkətdə olan 429 nəfər Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211.1-ci sərnişin daşımada istifadə olunan taksi və avtobuslarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilmədiyinə görə isə həmin məcəllənin 211.2-ci maddəsi ilə 65 nəfər olmaqla ümumilikdə 688 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edildiyi qeyd olunub. Həmçinin qeyd olunan müddət ərzində Bakı-Quba yolunun 52-ci kilometrində yerləşən karantin keçid postunda 90 rayon, 115-i paytaxt istiqamətində olmaqla 205, Bakı-Şamaxı-Yevlax yolunun 31-ci kilometrində yerləşən postdan 35 rayon, 75-i paytaxt istiqamətində olmaqla 110, Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrində yerləşən keçid postundan 50-si rayon, 55-i paytaxt istiqamətində olmaqla 105 avtomobil geri qaytarılıb. Ümumilikdə isə 420 nəqliyyat vasitəsi ilə müvafiq icazə olmadan postlardan keçmək cəhdinin qarşısı alınıb.
Sağ olun, daim yenilenen kanalımızı izlemeyi unutmayın.